İdarə etmənin əsasları başladı. Salam, hər vaxtınız xeyir olsun. Mikrofon qarşısında mənəm Nərmin Aşırzadə. Bugünkü həmsöhbətimiz isə 3-cü yüksəliş müsabiqəsinin qalibi Toğrul Ələkbərdir. Biz onunla birlikdə şəxsi və peşəkar inkişafda təlimlərin rolu nədən ibarətdir, çoxmu əhəmiyyətlidir və xüsusən də hansı təlimlərə əhəmiyyət vermək lazımdır, üstünlüyü vermək lazımdır. Bir də necə başa düşə bilərik ki, bizim həyatımızın indiki bu dövründə, karyeramızın bu mərhələsində bizim üçün vacib olan təlimlər nədir və təlimlərlə bağlı bir çox məsələləri müzakirə edəcəyik. Amma həmçinin yüksəliş müsabiqəsi ilə bağlı da söhbətimiz olacaq. Ona görə müzakirəmizə qoşulmaq üçün bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz 012 404 1122-dir. WhatsApp nömrəmiz də açıqdır. WhatsApp nömrəmiz 070 412 90 94. Davam edirik. Toğrul, xoş gəlmiş. Necəsiz? Xoş gördük. Çoxdandır gəlmirəm ayını. Darıxmışdınız. Ha. Ən sevdiyim radio verilişi də bu yəni. Təşəkkür edirik. Ona görə çətin suallar verməyəcəm. Yox, əksinə. Kağızı qoyuram qarşısına. Əksinə, siz bilirsiniz də mən. Mən çətin suallar istəyirəm. Asan suallar baxmadan yüksəliş qalibiyəm. Mənə çətin suallar verin. Yaxşı, onda gəlin əvvəlcə istəyirəm təlimlərdən başlayaq. Aha. Son dövrlərdə təlimlər belə dəb olmağa başladı da. Yəni niyə əvvəllər bu qədər aktual deyildi? Əvvəl neçə ildən söhbət gedir? Yəni ki 10 il əvvəl aktual deyildi bu qədər. Hətta 10 il, 15 il öncə. Belə deyim də. Kapitalizm gətirdi bütün bunları. Əlbəttə ki, kapitalizmdən başqa sürət gətirir bunu. Çünki əmək bazarı sürətlə dəyişir. Əmək bazarı sürətlə dəyişəndə əmək bazarı bu bazarda işləyəcək adamlar axtarır. Onun üçün də təlim lazımdır. Yəni belə o gün də Milli Marketing Forumunda çıxış elədim. Nə təsə mən o mövzuda çıxış elədim. Elə mövzu hipermarketdən idi. Amma hipermarket dediyimiz hansı bir zəncirdən getmirdi də. Hipermarket sürətlə dəyişən əmək bazarından gedirdi. Adı elədir. Yox, mən adını elə qoymuşdum. Əli iş yoldaşım qoymuşdu. Yəni hipermarket o baxımdan ki, çox o qədər sürətlə dəyişir ki, sən tutaq ki, bu gün bunu eləyən adam lazımdırsa, sabah bunu eləyən adam lazımdır. Bunu necə ən tez öyrətmək olar bacarıq baxımından, təlimdən. Yəni ona görə təlimlər aktuallığı artar-artıq gedəcəkdir. Bəs adam necə öz üçün seçə bilər ki, indi ona hansı istiqamətdə təlim almaq lazımdır? Təlimdən əvvəl birinci konsultasiya lazımdır, karyera məsləhəti lazımdır. Çünki sən başa düşməsən ki, sənin ehtiyacın nədir? Biz indiki halda, qəşək sual əslində, biz indiki halda nəyidir? Biz indiki halda baxırıq ki, tutaq ki, filan kəs bu təlimə getdi, mən də gedim. Yəni, necə ki, ixtisas seçirik, necə ki, həyat yoldaş seçirik, necə ki, düşünmədən edirik də bir çox şeyləri də. İnşallah ki, həyat yoldaş seçimdə düşünürək olmasa. Ən azı mama, papa düşünür. O 100%, o prosesdə necə lazım dəstək olurlar. Bizə necə papa, mama bizə həyat yoldaş seçimində dəstək olurlar, məsləhət verirlər və yaxud qarşımızda dururlar. Eyni şəkildə də kariyeri seçimlərimizə də bizə dəstək olacaq adam lazımdır. Mən ümumiyyətlə, Nərmin xanım, prosesə belə bir sadəcə təlim bu şəxsi inkişaf prosesində bir alətdir. Yəni bu sadəcə bütün məsələn bizim etdiyimiz səhvlərdən ibarət olur. Bir çox hallarda biz görürük ki, məsəl üçün təlim şirkəti olur və ya xoda təlim almaq istəyən insan olur, o düşünür ki, bu təlim bir panaseyadır. Yəni bütün dərmanlara, dərdlərə dəvadır. Elə deyil. Yəni sən düşünürsən, əgər düşünürsən ki, bir dənə təlim sənin bütün problemləri həll edəcəksə, bu sən səhv düşüncədəsən. Bir. İkinci də hətta seçdiyin təlim özü-özlüyündə düz təlim olsa belə o bəs etməyə bilər. Onun yanında dəstəkçi qüvvələr olmalıdır. Bu dəstəkçi qüvvələr nədən ibarətdir? Bu haqda da ətraflı danışacaq. İndi səfrimizdə çox qısa bir reklam fasiləsi olacaq və bu müddətdən istifadə edib siz də həm təlimlərlə bağlı, həm şəxsi inkişafla bağlı və ən əsası yüksəlişlə bağlı nəyisə soruşmaq istəsəz, bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz 012 404 1122-dir. WhatsApp nömrəmiz 070 412 90 94. Davam edirik. Sən demə sabah yüksəliş müsabiqəsinin artıq yarım final mərhələsi başlayır. Bax, nəyi bilmək lazımdır, necə hazırlaşmaq lazımdır, xüsusən də psixoloji baxımdan. Yaxşı məqama toxunursunuz. Mən fikirləşirəm ki, burada psixologiya daha vacibdir. Məsələn, bəzi adamlar var ki, başlayır o imtahana 3 saat qalmış, başlayır kitab oxumağa. Bunun xeyri yoxdur. Yəni məndə də yazanlar var sosial mediadan, bilirlər ki, indi keçən qismət olub. Deyirəm ki, yəni psixoloji, məsələn, yaxşı yatmalısan. Deyir, notar, yəni, bundan bu məsləhət gözləmək ki, necə deyirəm, yox, birinci sən enerjin yerində olmalı. Lakin bir yerdə bu yaxınlarda bir məlumat bölüşdü, dedi ki, bax, 6-cı gün axşam Türkiyə oynuyor da, futbola baxma. Çünki sən 6-cı gündən bazar günə futbola baxsan, ehtimal ki, sən səhər enerjin olmayacaqdır. Bu bir. İkinci məsələ, məsələn, mənə nə tövsiyə elədi? Mən keçən bir qalib yoldaşımız məsləhət görmüşdü, vizuallaşdırma eləmək. Sən təsəvvür edirsən ki, sən o zala girirsən, nə edirsən, necə çay içirsən, necə söhbət edirsən, necə şərh verirsən, əsəbləşəndə özünü necə aparırsan, kimsə sənə razı olmayanda necə rəh verirsən. Mən çox detallarına qədər. Hə, gözünü yumursan və o anı, o günü yaşayırsan. Mən ən çox məsləhət
dəstək olan anlardan biri bu olubdur. Bir də ki, yəni qəbul eləməlisən ki, bu həyatında bir çox insanın yaşamadığı stres olacaqdır. Sən bu stresə hazır olmalısan. Stresə hazır olmasan sən mental olaraq və fizioloji olaraq buna hazır olmasan. Yuxudur, sevdiyin yemək nəcis odur, sevdiyin geyim nəcis, rahat onu geyinirsən, düz gözəl olmalıdır əlbəttə ki, bu geyin. Bir də orada bəzi şeylər var da, hamısını burada açıqlaya bilmirəm mən. Orada bəzi məqamlar var ki, nəzərə almalısan. Amma hər bir halda mənim tövsiyəm odur ki, özün ol. Çünki özün olmayanda və süni olanda bunu ekspertlər, xüsusən bu 2 dənə ekspert olacaq, onlar bunu hissedəcəklər. Qıraqdan çox rahat görünür o. Toru, siz ən yaxşı balı nədən al? Ən bildiyim hamıya 1 bal verdir onsuz desə. Ən çox bal olmur, amma nədən bal almışdınız? 4 belə bir ən çox bal elə bu gün qabağıma çıxmışdı əslində bu. Elə hesablarıma, hesabatlarıma baxmışdım. Deməli finalda ən çox bal 3 dənə şeydən yığmışdım. Effektivliyin idarə olunması, kommunikasiya bacarıqları və liderlikdən. 4 bal, 4-dən 4 yığmışdım əslində. Aha. Amma nə üçün yığdığımı bilmirəm. Yəni maraqlı bir şey var ki, mən 1-ci ilin finalında da olmuşdum. 1-ci ilin yarım finaldan finala keçəndə mən dedim ki, mən superdir, mən partlatmışam, dağıtmışam, məndən yoxdur da. Ən axırıncı keçmişdim finala. Yəni 110 nəfər keçibsə, 96-110 arasında mən keçmişdim. Mən bu mənə çox pis təsir etmişdi. Amma keçən il məsəl üçün mən o qədər başından böyük danışmırdım. Bilirdim ki, yəni bu nə deməkdir? Tək elə keçisi var ki, o keçisə sən düşünürsən ki, sən yaxşı bal yığmamısan, amma sən onu bilmirsən. Finalda da mən dedilər ki, sən qalib olmasan, dedim ki, inanmıram, çünki 2-3 dənə keçdə yaxşı cavab verməmişəm də. Ehtimal ki, mən keçsəm belə axırda keçəcəm, amma 2-ci, 4-cü yer tutdum. Amma özünüz üçün belə təhlil edəndə başa düşürsünüz ki, niyə 1-ci dəfə keçməmişdiniz finala? Bəs finalda niyə qalib olmadınız? Özə mən finalda 1 balla kəsilmişdim. Daha çox adamı yandırır. Hə, çox pis yandırır. Açığı böyümüşəm, yəqin biraz daha olgunlaşmışam. 1-ci il o qədər mənim üçün önəmli deyildi. Bu il daha çox hazırlaşmışdım. Məncə o da var. Həm də ki, biraz baxma, dövlət içində işləyirsən, istər-istəməz sən daha bu səni daha çox inkişaf etdirir. 3 il, 2 il fərq arada var idi, amma mən daha inkişaf etdirdim, ehtimal edirəm. Güman edirəm. Dövlət işi daha çox inkişaf etdirir. Mən düşünürəm ki, mənim indiki vəzifəmdə, indiki şəraitimdə, indiki məsuliyyətlərim mən kifayət qədər yeni bacarıqlar inkişaf etdirib, bəli. Aydındır. Elxan bəy zəng eləyib, onun sizə mövzuda bağlı sualı var. Elxan bəy, salam. Salam Nərmin xanım, salam verirəm sizə. Çox sağ olun. Buyurun, eşidirik sizi. Sağ olun, salam verirəm. Sağ olun, sağ olun. Bilmək istəyərdim ki, hansı yaşda təlim daha önəmli, daha uyğundur? Yəni, tələbə yaşda mı və yaxud işləyəndən sonra... Sizin neçə yaşınız var? Işləyən. Mənim 35 yaşım var. Ayxan bəy, xoş gördük sizi. Yəni, mənim anlamımda təlim, məsəl üçün, məsələn, bizim elə bir məhsullarımız var ki, 7-ci sinifdən başlayır artıq. Və indi, bax, ən önəmli dünya bazarında trend nədir? LLL. Lifelong learning, ömür boyu öyrənmə. Ona görə nə qədər tez varsa, tez başlayırsan öyrənməyə, prosesə cəlb olunursan və bunun bitmə vaxtı yoxdur. Məsələn, hətta bu gün LinkedIn-də bir post paylaşmışdım ki, deyir insan nə vaxt ölməyə başlayır, beyin inkişaf eləməyəndə, beyin nə vaxt inkişaf eləməyəndə, nə vaxt ki, sən nəsə öyrənmirsən. Birbaşa öyrənmək birbaşa beyin inkişafına və yeni neyronların yaranmasına, neyron əlaqələrinin yaranmasına təsir edir. Ona görə də belə bir şey yoxdur. Məsələn, 5-ci sinifdən də uşağı göndərmək olar harasa, 3-cü sinifdən də göndərmək olar. Məsələn, idmandır, çox yaxşı öyrənmə prosesidir. Komanda quruculuğu, komandanın bir yerdə öyrənə biləcəyin hansı şeylər var. Məsəl üçün, şahmat komanda deyil, düzdür. Məsəl üçün, intellektual oyunlardır, bunlar çox yaxşı təsir edir uşaqlara. Hansısa dərnəklər. Böyüklərə gəldikdə də hər kəs buradan məncə şey nəticə ala bilər. Yəni məsəl üçün şəxsi inkişaf prizmasından baxanda da insan özünü daha yaxşı tanıya bilər. 35 yaşında siz elə səs danışanda mən dedim ki, adam neçə yaş ola bilər? Deməli özümə dedim ki, 35 çıxdı. 35 yaş öyrənmək üçün çox yaxşı bir yaşdır. Əla bir yaşdır. Sadəcə 35 yaşda nəyi öyrənmək lazımdır? O baxır ehtiyaca. Elxan bəy, sizcə sizin nədə təlimə ehtiyacınız var? Biznes təlimlərinə mən üstünlük verərdim. Məsəl üçün, idarəçiliyin əsasları ola bilər, elə bir təlimlər var. Bəli, bəli. İdarəçilik ola bilər, sonra tutaq ki, şəxsi brend ola bilər, sonra ola bilər ünsiyyət bacarığı və yaxud ümumiyyətlə yumuşaq bacarıqlar ola bilər, sonra yəni, ən azı bu liderlik falan ola bilər. Yəni, bu ən azı biznesdən danışırıqsa bu marketing və yaxud satış istiqaməti ola bilər. Yəni, o qədər mövzular var ki orada. Amma, yəni deyirəm, bax, mən təlim seçməmişdən əvvəl birinci gedəcəyiniz təlim şirkətindən və yaxud da konsultantdan məsləhətləşməlidir ki, sizin ehtiyacınızdadır ki, ona uyğun məhsul alasınız. Elxan bəy, sualın cavabı siqanətdir. Qanətdir, çox sağ olun. Siz təşəkkür sağ olun zəng etdiyinizə görə. Telefon nömrəmiz 012-404-1122-dir. Kimin təlimlə və yüksəliş müsabiqəsi ilə bağlı sual olsa, hələ ki, bizimlə əlaqə saxlaya bilər. Çünki Toğrul Ələkbər studiyamızda qonaqdır. Mən son soruşmaq istəyirdim ki, bizim hal-hazırda təlim bazarında vəziyyət necədir? Sanki çox rəqabətçil görünür. Yox, əslində elə deyil. Yəni, niyə onu deyirəm? İndi mənə təlim bazarında olanlar şey eləyəcəklər, daşlayacaqlar.
Bizim təlim bazarında inkişaf var, onunla müqayisədə xeyli dəyişiklik var, yeni şirkətlər var, yeni təlimçilər var. Məsələ ondan ibarət ki, mən düşünürəm ki, standart o standart deyil. Yəni, məhsul keyfiyyəti mənim ürəyimcə deyil. Bu ona görə deyil ki, mən təlimçiyəm və mən bununla bağlı hansı bir işlərim var. Bu onunla bağlı ki, həqiqətən də məsələn gedirsən xaricə baxırsan, dünya ilə müqayisə etsən, benchmarklara baxsan, biz hələ də şeydəyik, qabı su ilə doldurma mərhələsindəyik. Harda ki, gələn iştirakçılar mərkəzləşdirilmiş şəkildə bir ekspertdən məlumat alırlar. Amma bu effektiv deyil, bu seminar formatı. Seminar formatı effektiv deyil. Və yaxud da bizdə hələ də öyrənmə təlim şirkətlərində öyrənmə prosesindən başı çıxan adamlar yoxdur. Nə deməkdir bu da? Məsəl üçün, instruction design deyilən bir şey var da, pedagoji design deyilən bir şey var. Pedagoji design nədir? Metodistik, arxitektura. Elə bir ki, iki insan var da, məsələn, subject matter expert var, yəni hansısa sahə üzrə mütəxəssis. Tutaq ki, Nərmin xanım. Nərmin xanım deyir ki, mən natiqlikdən və ya jurnalistikadan təlim demək istəyirəm. Amma Nərmin xanım təlimçi deyil, ekspertdir. O gəlir bir nəfər pedagoji dizaynerin yanına ki, bax, mən bu mövzunu bilirəm, mən bunu təlim halına salmalıyam. Pedagoji dizayner oturaraq bunu işləyir və təlim formatına salır. Nə qədər şirkətdə belə bir şey var? Çox az. Hətta mən barmaqla sayıb bilərəm. Bir çox adamlar deyir ki, təlimin hazırdır, gəl. Təlimin hazırdır, gəl. O deməyir ki, təqdimatın var, gəl danış. Sən də gəlirsən 2 saat, axşam, çox vaxt axşam gələn yorğun auditoriyanı daha da yorursan, qoltuğuna bir dənə paduşka versən ki, get yat. Bu işləməyəcək axı. Ona görə də təlim şirkətlərində inkişaf var, amma ki, inkişaf say olaraq var, amma keyfiyyət olaraq mən düşünürəm ki, biz istədiyimiz yerdə deyilik hələ də. Bax, bir də ki, olur ki, yaxşı mütəxəssisdir sizin qeyd etdiyiniz kimi, amma yaxşı öyrədə bilmir. Və bəzən olur ki, amma onun qədər peşəkar mütəxəssis deyil, amma öyrədə bilmə bacarığı daha üstündür. Əlbəttə ki, bunlar fərqli şeylərdir. Bunlar fərqli şeylərdir. O necə adam seçməlidir ki, bax, sən çünki yaxşı mütəxəssis olduğuna görə onun yanına gedirsən, amma bəzən bilməyə bilərsən ki, o yaxşı bilə bilər, amma hər şey yaxşı ötürmür. Deməli, demo dərsə getmiyorlar, birinci. Bir çox təlimlərdə demo dərs var. Gedirsən bir dənə dərsə ki, mən bu adamla öyrənmə formatı mənə uyğundur yoxsa yox. Bir, ikinci adamın YouTube videolarına bax. Gör adam nə qədər sadə dillə izah edir. İki, üçüncüsü də hər kəs asan dillə izah etməyə bilər, amma asan dillə izah etmək bir bacarıqdır. Bacarıq da demək öyrədilə bilər. Bir bunun üçün də adamlar gedə bilər təlimçilər üçün təlim proqramına. Yeri gəlmişkən adam özündə necə müəyyən edə bilər ki, o yaxşı təlimçi ola bilər ya yox? Mənə ən çox verilən sualdır bu. Kim misal üçün, mən təlimçi ola bilərəm, yoxsa yox. Siz çox yaxşı təlimçi ola bilərsiniz. Siz, Nərmin xanım. Çox sağ olun. Burada mənə görə 2 dənə əsas komponent var. Bir, adamın çox güclü həvəsi olmalıdır öyrətməyə. Çox güclü həvəsi olmalıdır öyrətməyə. Digər də, adam üçün bu vacib olmalıdır ki, buna yüzlərlə saat vaxt ayırsın. Bu qədər. Asan deyil, yüzlərlə saat. Yox, bu sənin üçün önəmli olmalıdır da. Önəmli, amma bir şey var da, siz yeni peşəyə sahiblənirsiniz. Təsəvvür edin ki, bir insan yaxınlaşır, deyir ki, aparıcı ola bilərəm. Siz deyirsiniz ki, əlbəttə ki, sən buna vaxt ayırmalısan. Peşə, təlimçilik çox ciddi bir peşədir. Biz sadəcə düşünürük ki, ekspertlikdən təlimçiyə keçən yol asan deyil. Kifayət qədər ağırlı prosesdir. Amma kim ki buna vaxt ayırır? Məsələn, mən özüm görürəm də proseslərdə. Məsələn, biz 2 ildir xeylaq bu sahədə işləyirik. Xeylaq yaxşı yeni simalar var, hansı ki, doğrudan da özünü göstərə bilir. Amma bunlar kimlərdir? Buna ciddi vaxt ayıranlardır. O, həmin təlimlərdə nə öyrədirsiniz? Məsələn, necə təlimçi olmaq olar? Nəyə inkişaf etdirmək lazımdır? Biz birinci danışırıq ondan ki, öyrətmə nədir? Öyrənmə necə baş verir? Təlimçi ilə bizim dediyimiz əmuşaqlı peşələr arasında fərq nədir? Yəni, bir konsultantla təlimçinin fərqi nədir? Bir mentorla təlimçinin fərqi nədir? Bir coachla təlimçinin fərqi nədir? Var fərq. Əlbəttə ki, var. Yəni, nədir? Məsəl üçün, bir stomatologdan pediatr arasında fərq var. Bəli. Əlbəttə ki, bu da onun kimi fərq var. Yəni, bunlar hamısı öyrətmə prosesində olmağına rəğmən fərqli alətlərdən istifadə edirsən. Məsəl üçün, birini deyin, fərqi izah edeyim. Hansının fərqini bilməsiniz? Coachla təlimçi, ya da gəl mentorla təlimçi. Hə, məsəl üçün, ikisi də ekspertlər. Sadəcə, mentor uzun müddətli birə-bir işdir bir çox hallarda. Mentorun əsas məqsədi odur ki, bildiyi sahədə, tutaq ki, siz jurnalistsiniz, mən jurnalist olmaq istəyirəm, düzdür? Siz mənim mentorum olacaqsınızsa, biz sizlə görüşürük mütəmadi olaraq, ən gecə ayda bir dəfə, biz bir plan yazırıq və siz 6 ay, 1 il ərzində biz sizlə görüşürük və siz mənə yol göstərirsiniz. Suallar verirsiniz, məsləhətlər verirsiniz, danlayırsınız, cəzalandırırsınız, həvəsləndirirsiniz, kimlərsə tanış edirsiniz ki, mən jurnalistikada inkişaf edeyim, düzdürmü? Təlimçi olsanız, Nərmin xanım, təlimçi olsanız, Nərmin xanım mənə qısa müddətdə maksimum bilik və bacarıq və davranış dəyişikliyi verəcəkdir. Mentor daha çox biliklər verir hardasa, amma təlimçi daha çox bacarıqlar verəcək prosesdə. Yəni, misal üçün, siz məni 3 saat, 6 saat və yaxud 30 saat, 40 saatlıq prosesə salırsınız, qrup şəklində, fərdi şəkildə, təlim fərdi şəkildə olmur,
Mən görürəm bəzi yerlərdə fərdi təlim keçir. Fərdi təlim olmur. Çünki təlim üçün interaction vacibdir. Müzakirə lazımdır. Öyrənmə bu hal lazımdır. Onda artıq siz bir proqram hazırlayırsınız, o proqram çərçivəsində hamını keçirirsiniz və hər kəs fərqli şeylər götürür. Yəni biri daha individualdır və daha çox adamın mentorun təcrübəsinə bağlı bir şeydir və belə bir yol çizilir. Digərində qrup şəklində olur və maraqlı bir şeydir ki, təlimçi təlimdə mən həmişə onu anladığım şey var. Təlimdə təlimçi həm də öyrədir. Çox maraqlıdır. Onda deyə bilərsiniz ki, niyə edir? Təlimçi öyrənmə şəraiti yaradır. Çünki insanlar, xüsusən böyüklər, bir-birindən daha çox öyrənirlər, nəinki təlimçidən. Bəs qrupun effektiv olması üçün orada maksimum, minimum nə qədər insan olmalıdır? Mənə görə 12 əla rəqəmdir. 12. Çünki 2-yə bölünür, 4-ə bölünür, 3-ə bölünür və 6-ya bölünür. Və qrup işi orada çox vacib dağı. Yəni təlimin özəyi qrup işləridir. Kiçik qrup işləridir. Təlimdə nə qədər çox qrup işləri varsa, düzgün proqramla. Niyə? Çünki öyrənmə qruplarda baş verir. Mən izah edirəm, onlar onu tətbiq edirlər. Bir-birindən öyrənirlər. Və çox qəşəng hava yaranır orada. Durul, sizcə bizdə orta statistik bir işçinin hansı təlimlərə ehtiyacı var? Yumşaq bacarıqlara. İki dənə şey deyərdim əslində. Birinci düşüncə tərzi təliminə. Mindset deyirlər də ona, growth mindset. Bizdə var elə təlim. Var məndə. Hə, düşüncə tərzi təlimi. Harda ki, sən həqiqətən də başa düşürsən ki, sən elə bir düşüncəni sorğuluyursan ki, mənim düşüncələrim nə qədər sağlamdır. Çünki sənin düşüncələrin sağlam deyilsə, sənin qərarların da sağlam olmayacaq. Bu psixoloqun işi deyil. Yox, əlbəttə ki. Psixoloq da təlimçi ola bilər, amma bu fərqli şeylərdir. Bu şəxsi inkişaf mövzusudur. Şəxsi inkişafda psixoloq da danışa bilər, HR da danışa bilər, jurnalist də danışa bilər. Psixoloq, amma psixoloq ola bilər, olmaya bilər. Yəni illa ki psixoloq deyil. İkinci mənə görə Azərbaycan orta statistik şeyinə baxsaq ünsiyyət və emosional zəka. Yəni ünsiyyət mənə görə çünki biz prosesdə ünsiyyət quraraq bir-birimizə nəyəsə razı gəlirik. Məsələn, yüksəlişdə də da. Bir də emosional zəka. Emosional zəka olmayan yerdə sən qabağa gedə bilməzsən. Yəni bu çox vacib bir şeydir. Bəs vaxtın idarə edilməsi? O da vacibdir. O da vacibdir. Şəxsi effektivlik. Ən çox problem indi elə onunla bağlıdır. Biz nə tədir? Hype çoxdur onunla bağlı. Məsələn, mən o təlimi çox verirəm. Hype çoxdur. Şəxsi effektivlik deyirik də biz buna. Şəxsi effektivlik də vacibdir, hə. Bu da ondandır ki, adamların məktəbdə, universitetdə qurduqları bir fundament yoxdur. Düzgün vərdişlər yoxdur. Düzgün vərdişlər olanda şəxsi effektivliyi çox rahat işləyir. Məsələn, bizdə hansı düzgün vərdişlər olmalıdır? Olsa yaxşı olar. Mənə görə o gün bir qrupdaydıq. İdarəçi olan şəxslərin qrupuydu. Onlara sual verdim ki, son bir il ərzində özünüzə nə qədər yatırım eləmisiniz? Dedim, son bir il ərzində yatırım etdiyiniz pulun dəyəri 3-4 rəqəmli deyilsə, burada problem var. Adamlar idarəçidir deyə normal pul qazandıqlarını bilirəm də. Və demək olar, məncə heç kim çox da adam əlini qaldırmadı. Yəni, yatırım eləmək vərdiş olmalıdır. Yatırım eləmək, amma o gün deməli, kitabım çıxıb mənim, onu bir universitet dəvət elək ki, bəs gəl təqdimat elək, satıram. Xeyirli uğurlu satıram, olsun. Satıram, belə sıvasın. İki dənə xanım yaxınlaşdı. Xanımlar çox belə həvəslidir, hə, Allah ora-bura. Dedim, əgər sizin aylıq xərciniz, şəxsin, aylıq trendyol xərciniz, şəxsin inkişaf xərcinizdən çoxdursa, burada problem var. O da yatırımdır da, niyə ki? Uzun müddətli deyil ona görə. Amma görüntü çox vacibdir. Uzun müddətli deyil axı, qısa müddətlidir. Yəni ən böyük yatırım bu yatırımıdır, beyin yatırımıdır. Sən və doğrudan da uzun müddətə baxsan deyirsən ki, bu necə filan kəs ola bilər? Çünki adamın beyni, yəni fiziki göstəricilər əqli göstəricilərdən daha tez dəyişir. Daha tez itirə bilirsən. Amma əqli elə bir şeydir ki, 30 il əvvəl oxumusan, o səndə qalır. Amma məsələn məşqə gedənlər bilir də, ta ki sən bir ay məşq eləmirsən, hər şey yaddan çıxır. İkisi də vacibdir, amma ki, mənə görə əqil birincidir. Sən vərdiş baxımından, məncə, özündə sərmayə qoymaq. Sonra düzgün adamlarla oturub durmaq. Düzgün çevrə çox vacibdir. Sən çevrədə ən ağıllısansa, orada problem var. Sənin çevrəndə əgər qibət çoxdursa, demək orada problem var. Sənin çevrən məqsədlərindən danışmırsa, kiminsə məqsədlərindən danışır və kiminsə barədə danışırsa, orada problem var. Bu ciddi problemdir özdə. Bəzi hallarda olur ki, o çevrənin dəyişmək səndən asılı olur da. Bəzi hallarda olur ki, səndən asılı deyil. Tox, kimisi iş yoldaşları, məcburdur o kollektivdə danışma. İşləməyə. Necə danışmasın? Danışma da, bu qədər sadə. Sən olduğun vaxtı, boş vaxtın var da, düzdür. Sən ki, variantın var. Yox, demirəm ki, ignor elə. Bir, çalış onlara düzgün nümunə ol, onların içində bir nəfəri öz tərəfində oğurla, çək. Nümunə ola bilərsin. İkinci, gördün ki, heç nə alınmır da, variant yoxdur, divardır da, alınmır. O boş vaxtının çoxusunu özünə sərf elə. Kitab oxu, elə yerlər olur ki, misal üçün də, sən ortaq danışa biləcək insanların çox az olur. Onda refleksiya vaxt ayır, özün barədə düşün, düzlərini və səhvlərini düşün. Kitab oxu, ən sadə şey kitab oxu, düzgün podkastlara qulaq as. Şərtdirmi ki, adamın sənəsindən içinə girəsən? Yox. Ona görə də mən əminəm ki, çevrəni dəyişmək olar. Ya sən olduğun çevrəni dəyişəcəksən, ya sən özünə yeni çevrə alacaqsan və yaxud da ömür boyu şikayətlənəcəksən.
Aydındır. Mövzu ilə bağlı kimi sual varsa bizimlə əlaqə saxlaya bilər. Çox doğrulu, çox gözəl məsləhətləri var. Ona görə düşünürəm ki, faydalanmaq lazımdır. Telefon nömrəmiz 012-404-1122-dir. WhatsApp nömrəmiz də açıqdır. WhatsApp nömrəmiz 070-412-90-94. Davam edirik. İstəyirəm qaydaq yenidən yüksəlişə. Toril, sizə görə ən çətin mərhələ mi olsun, bir keys mi? Bunlar nələr idi? Nəyin ötəsindən gəlmək daha çətin idi? Bax, elə bir sən normal həyatda, yüksəlişin yarı final və final çətin nədir? Normal həyatda sən tanınırlığın var. Hansısa bir kurguda otursansa, bir çevrədə olsansa, sən bilirsən ki, sən filan kəssən. Bura gəlirsən, mən deyirlər ki, bəs yüksəlişin yarı final və final nəyə oxşarsan? Deyirəm ki, əsgərliyə olmuşsunuz. Deyirlər ki, bəs oğlanlar deyir ki, bir qismində ki, hə də. Deyirəm, bu əsgərliyin ilk 3 ay necə olur? Deyirlər ki, hə. Deyirəm, bax, odur, bax. Stres, tanımadığın kişilər, əsasən kişilər və xanımlar və hər kəs öz yerini tapmağa çalışır. Öz rolunu. Sən insanlar, çünki bir müddət sonra komanda quruculuğunda da belə bir şey var da, takma nəzəriyyəsi var. Orada ikinci, üçüncü mərhələdə adamlar öz rollarını tapırlar ki, bu kurqda mənim rolum nədən ibarətdir? Yüksəliş də nəyindir? Bunu çətinləşdirmək üçün hər yarım gündən bir kurq dəyişir. Yeni komandaya keçsən ki, artıq sən burada sözünü demirsən, get burada da sözünü deyəməyə bacarsan. Ona görə ən çətin tərəf burada əlbəttə ki, yəqin ki, o komandanı anlamaqdır və ortaq dil gəlməkdir. Və insanlar da elə bir həyata baxışlarını da göstərə bilirlər. Tutaq ki, elə adamlar var ki, məsələn, orada bir çalışma var ki, insanlara məlumatın bir hissəsi verilib, bir hissəsi verilməyib. Sən o kağızı göstərənməzsən, amma siz ortaq nəticəyə gəlməz. Adam da deyir, yox, mən məlumatı verməyəm, və yaxud mən səndən razılaşmıram. Görürsən ki, dalana dirənirsən də, amma razılaşmırsan. Sənin işin orada o adamı döyməmək və təhqir etməmək şərti ilə və əl çəkməmək şərti ilə ondan ortaq dil tapmaqdır. Həyatda da olur da belə şeylər. Həyatda sən bəlkə bu fikri daha açıq dillə deyə biləcəksən, orada deyə bilmirsən axsan. Sən bilirsən ki, sən özünü itirə bilməzsən, sən stress managementin güclü olmalıdır. Tapmasan ki, mən necə eləyim ki, onu razı salım ki, gəl, yox, bu tərəf valla bu yaxşıdır da. Bu çoxlu təcrübə məşqlə öyrənmək olur, yoxsa bu bilik necə, ya var, ya yoxdur? Bu bacarıqdır. Və elə ona görə deyirlər ki, yüksəlişin yarımına və finalına hazırlaşmaq olmur. Çünki sən həyat təcrübən sənə bu imkanı verirsə, ehtimal ki, sən buradan çıxa biləcəksən. Toril, mən sizi tanıyandan sizin həmişə bir komandanız var, az və ya çox. Yəni, getdikcə də sayı artır. Bax, komanda idarə etmək, komanda oyunçusu olmaq, bunun üçün nələri bilmək lazımdır? O, yaxşı komanda rəhbəri olmaq üçün yaxşı komanda özü olmaq lazımdır. Yeri gələndə, misal üçün də tutaq ki, maşın sürürsən, birinci sürücü sənsən. Elə yer var ki, sən orada şturman olacaqsan. Elə yer var ki, sən orada təkər dəyişdirsən. Elə yer var ki, sən arxada oturub yatacaqsan və kimsə yol sürəcəkdir, maşın sürəcəkdir. Yəni, anlamaq lazımdır ki, hər dəfə şturval sən, rul sənin əlində olmaya bilər və bu normaldır. İkincisi, yəni yaxşı komanda özü necə olur? Dəstəkçi, əlini daşın altına qoyan, yaxşı ünsiyyət qura bilən, yeri gələndə kompromisə gedən, dinləyən, budur. Yəni, bunları eləməyə çalışıram mən. Bilməm, komandam indi daha yaxşı, indi qoşulub söyləyəcəklər mən, hə? Və xüsusən də gənclərlə həmişə ədədən çalışırsınız. Gənclərdən bir çoxları şikayətçi olur. Bizə menecerlər, rəhbərlər gəndirlər ki, heç nə öyrənmək istəmirlər. Bir iş versən, deyir, vəsəl, mənim işim budur. Başqa özün nəyəsə inisiativə təşəbbüs etmir. Ona görə kaprizdə olurlar, tələbləri çox olur. Yəni, müxtəlif sözlər deyirlər. Siz nə düşünürsünüz, bax? Deyirlərsə demək ki, var. Amma hər nəslin üstün cəhətləri də var. Bir, ikincisi, sən özün seçirsən, kimlə işləyəcəksən. Əgər bu adamlar, sən özün qırmızı xətlərini bilmirsənsə və gözləntilərini bilmirsənsə, bu sənin problemindir. Əgər o tip insansan, misal üçün, o gün belə bir kez yaşamışıq, bir yoldaş deyir ki, mən 6-dan sonra işləməyəcəm və mesajlara cavab verməyəcəm. Dedim, okey, biz o yoldaşla işləyə bilmədik əlbəttə ki. Dedi ki, mən bu yoldan... Əslində tam haqqıdır da, yox. Bu sənətlər, elə yer var ki, orada o müddətdə sən onu eləyə bilməzsən. Eləyə bilərsən, o sənin haqqındır. Amma uzun müddətdə bu sənə kömək olmayacaqdır. Çünki əgər müdürün sənə yazırsa, altdan sonra. Sən deməsən ki, mənim həyat balansım var, altdan sonra şəxsi məsələlərə cavab vermirəm. İdeal. İdeal. İşləmirək elə. Yəni, bu... Müdürlər nə istəyir? 6-ya qədər işləyir də bu adam. Siz müdür olsaz və təcili tutaq ki, sizə bir mesaj yazılıbdır. O mesaja cavab vermək lazımdır. Düzdür. Sizin PR komandanız deyir ki, mən altdan sonra işləmirəm. O 12 saat ərzində bütün sosial media onu başlayır tirajlamağa. Misal üçün, hansı pis xəbəri. Siz deyirsiniz ki, bəs özür istəyirəm, mən insan haqları, heyvan haqları, nə bilim, iştisaklar, hamısına hörmətlə yanaşıram, biz də heç deməyəcəyik.
Çünki biz belə yanaşırıq, işdən buraxırıq. Yəni real həyatda çevik olmaq lazımdır. Əlbəttə ki, mən demirəm ki, siz bütün günü adamları yormalısınız, amma lazım olanda sən buna cavab verməlisən. Məncə burada balansı qorumaq üçün o iş saatlarında işçinin bir rahatlığı olmalıdır ki, sən 6-dan sonra da qalıb işləyəcəksə, deməli iş saatları ərzində də o mütləq 9 saat bir yerdə oturmamalıdır. Ola bilər ki, onda müəyyən imtiyazları olsun. Mən ümumiyyətlə bax bizim müdirimiz, keçmiş müdirimiz Mustafa müəllimin yanaşması xoşuma gəlir. Müəllim deyirdi ki, şeydir, mənə 9-6 lazım deyil, mənə nəticə lazımdır. Ona görə də mən demirəm ki, adam 6-dan sonra qalıb işləməlidir. Mən deyirəm ki, ən azı sənə mesaj yazılanda və yaxud nəsə istəniləndə sən bunu şəxsi təhqir kimi qəbul eləmə. Çünki bəzi hallarda iş bunu tələb edəcəkdir və sən hansısa bir komandanın üzvüsənsə, komandanın üzvlüyü tələb edəcək ki, bu yerdə sən əlinin daşın altına qoyasan. Yox, və yaxud sən deyə bilərsən ki, yox, mənim oyun qaydalarım odur ki, mən 6-dan sonra prosesin içində yoxam. Yoxsa okey, sənə uyğun, ona uyğun bir iş verəcəklər, ona uyğun da sən məvacib olacaqsan. Amma siz belə insanlarla çalışmırsınız. Olmur, mənim işim tələb edir onu. Çünki mən özüm, mən müdürümə deyə bilmərəm ki, çünki mənim işim onu tələb edir ki, məndə lazım olur, mən onun cavabını verəcəm. Bu qədər sadə. Və komandamda da, əgər mənim komanda üzvüm mənə axşam 11-də şəxsi bir məsələ ilə bağlı yazırsa və mən cavab verirəmsə, ehtimal ki, mən də qarşılığında eyni şey gözləyə bilərəm. Bir nəfər yazır ki, bizdə təlimlərin qiyməti absurd yuxarıdır. Xaricdə gedib təlim alsan, daha ucuz başa gəlir. Hansı təlimlərdən söhbət gedir? Onu desə daha konkret cavab verə bilərəm. Telefon nömrəmiz 012-404-1122-dir. Dinləyici zəng də edə bilər. Bu mövzu ilə bağlı nəsə demək istəyirsə, doğrulu eşitməyə hazırdır. Amma baha olan təlimlər sizcə hansılardır? Belə pismasın, mənim təlimlərimi baha deyirlər elə bir. Mənim təlimlərimi baha deyirlər. Amma sən də, yəni sən hansısa bir məhsulun bahalığı keyfiyyətə bağlıdır həm də nəticəyə bağlıdır. Tutaq ki, götürək misal üçün X bir təlimini. Onu 200 eləyən də var, onu 1200 eləyən də var, 5000 eləyən də var. Baha nəyə deyirik biz? Yəni təlimçinin şəxsi brendinqi nə qədər yüksəkdirsə, o təsir təlimin qiyməti də. Bir də bir şey var da, məhsulun keyfiyyəti var. Ola bilər ki, təlimçinin brendinqi yaxşıdır, məhsul keyfiyyəti yaxşı deyil. O da ola bilər. Məhsul keyfiyyəti çox önəmlidir bu prosesdə. Ona görə deyirəm, baha nə deyir və hansı təlimdən danışırıq. Məsələn, təlim prosesində adam necə başa düşə bilər ki, bu təlimin keyfiyyəti yaxşı deyil? Yaxşı sualdır bu. Təlim insanda insight yaşatmalıdır. Fərqindəri yaşadır təlim. Yəni bir, sən deyirin necə ki, sən hər dəfə, sən bir suya iki dəfə girə bilməzsən, eyni suya. Eyni şəkildə də hər təlim sənə nəsə qatmalıdır. Sən qatmırsa, sən görürsən ki, mən bunların hamısını bilirəm və təlimçi sənin challenge eləməsə, sən sorğulamırsa, sənin komanda üzvlərindən sən nəsə götürə bilmirsənsə, yəni yenilənmə baş vermirsə, demək ki, onda sən yaxşı düz yerdə deyilsən. Ola bilər ki, təlim keyfiyyətlidir, sən düzgün yerə gəlməmisən. Çünki sənə uyğun deyil. Hə, sənə uyğun deyil, bəli. Bir nəfər də yazır ki, mənim 14 yaşım var, düşüncə tərzi təlimlərinə qoşula bilərəm, ya hələ tezdir. Aa, bizim bir dənə məşğulluq olaraq bir dənə qəşəng layihəyə başladıq biz. Bəlkə gələn o yoldaş qoşlar, çıraq layihəsi. Çıraq həm ləmpə mənasında, həm köməkçi mənasında. Harca biz 70 nəfər uşaq götürdük regiondan və Bakıdan. Və onlara biz 9 aylıq mentorluq eləyəcəyik. 9 ay pulsuz, tam pulsuz. Yəni necə seçiləcək bu uşaqlar? Seçilib artıq. Hə, bilirsiniz, necə seçdiniz? O, birinci application form, ərizə formasını doldurdular, sonra müsahibə elədik, ondan sonra seçdik. Və tam pulsuzluq 9 ay ərzində biz uşaqlarla işləyəcəyik. Məsələn, nə öyrədiləcək? Düşüncə tərzi birincidir. Bu, peşə yönümlü olur? Yox, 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 yox. Kariyer planlaması, misal üçün, kim olmasan, gəl onu dəqiqləşdirək. Düşüncələrin nəyi edədir, məqsədlərin nədir sənin bəs? Hansı ixtisas üzrə getmək istəsən, xarici təhsil olmasan yoxsa yox, hansı kitablar oxuyursan, hansı kanallara baxırsan, kimləri tanıyırsan, sosial mediada necə aparırsan? Bəli, doğrudan yaxşı bir sistemə düşür də sanki. Bəli, əlbəttə ki. Mentorluqdur. Bu mentorluqdur artıq. Mentorluğun içində də həm mentorluq var burada, həm təlimlər var. Yəni həftə bir dəfə tutaq ki, təlim veririk, 2 həftənin bir mentorla görüşür. Və bu effektiv formatdır. Harda ki, 2-3 dənə alət incəliyini danışdığımdan da, 2-3 dənə alət paralel bir-birindən işləyəndə bu çox gözəl effektiv nəticə verə bilər. Kariyera planlanması, istirəmondan da danışaq. Adam bir mütəxəssislə çalışmadan, mentorun olmadan sən özün öz kariyera necə planlaya bilərsin? Trendlərə baxaraq. Birinci başa düşürsən ki, sən kimsən? Bir çox, Nərmin xanım, bir çox insanın çətinliyinin yaşama səbəbi, çətin yaşama səbəbi adamların özünü kifayət qədər tanımamasıdır. Təkrar edirəm. Bir çox Yəni başa düşdüyü birinci dəfədən. Prosta adam özünü tanımaq sadəcə nəyə deyilir? Məsələn, özün haqqında nəyi bilməlisən? Birinci dəyərlərin. Ki sənin dəyərlərin nədən ibarət? Ən vacib şey dəyərlərdir. İndi bizim dəyərlərimizi bizə harda öyrədirlər? Heç yanda. Bu da problemdir də. Çünki dəyər sənin qərar verməmə birbaşa təsir edən amildir. Dəyər sənin qərar ver. Hər gün, bax, geyindiyiniz paltar, işlədiyiniz yer, seçdiyiniz həyat yoldaşı, ev,
seçdiniz, nə bilim, şəp-şəpə belə dəyərdən gəlir. Doğrudan deyirəm, mənim ona bağlı keysim var. Deməli, bir dəfə Qubaya gedirik. Mən şofer mən əhkama baxdı ki, sən belə ora qalxa bilməyəcəksən. Dedim ki, necə dedi bu qalxım. Dedim Qubaya getdik bizi. Dedi ki, burada bazar var, gedək qaba alırsan da şey daha isti. İlk əhkama mağazasına girdim. İlk bir dənə gördüm nədir, onu da aldım. Heç də sual vermə. Dedim bu neçədir dedi falan mat. Bir dəfə geymişəm, ayla hələ də qalıb o. Yenə demədim ay bu yaxşı deyil, ay bu narahat yox, istidir, cırılmayacaq ki, çox, yalla ver. Bu mənim rahatlıq dəyərimdəndir, yəni gəlir. Minimalistsiz. Yox, ya sadəcə bu kifayət qədər bəs edirmi? Bəs edir. Çox düşünmürəm. Yəni həyatda önəmli olan 90, həyatda olan 10% şey önəmlidir. 90% şey önəmli deyil. Biz fokusumuzu önəmli olmayan şeyə qoyanda orada nəticə gəlməyəcəkdir. Abi sən misal üçün şəhərin bu tıxac problemini bütün gün şəhərin tıxac probleminə məşğul olursansa və sən nəqliyyat sahəsində deyilsənsə və bunu həll edə bilmirsənsə bir şey dəyişmir. Sən də yoxsa elə bir divar var. Sən bütün günü davamlı şəkildə başını divara vursan nə dəyişəcək? Başın ağrıyacaq da divar dəyişməyəcək, düzdürmü? Ona görə fokusun düzgün yerə olmalıdır. Bəlkə bunun qapısı var, mən qapısını axtarım bunun. Nəyin dəyişmək biznesi deyilsə, ona çox da vaxt itirmirik. Dəyişə bilmədiyin şey qəyd, o deyirik, bükə bilmədiyin əli öpəcəksən də. Ya öpəcəksən, ya qəbari əli axtaracaqsan da, yəni. Aha, okay. Alınmır bu. Kariyera planlamasında birinci özünü tanımaq, mütləq, sonra? Özünü tanımaqdır. İkinci, mənim tövsiyəm odur ki, misal üçün, tak ki, məktəblidirsə, tələbədirsə, peşəkardırsa, getmək istədiyin sahəni müəyyənləşdirmişsə, bu sahə üzrə ən yaxşı, ən tanınmış, ən peşəkar 10 nəfəri tapın və onları izləyin. Onların fikirlərini öyrənin. Bir də xarici bazara baxın ki, misal üçün, jurnalistik olsun, təlimçilik olsun, HR olsun, marketing olsun. Adamlar nədən danışırlar? Bazar 10 il sonra harada olacaqdır? 10 il sonra. Ola bilər ki, Azərbaycanda biz bilmirik hardadır. Amma xaricdə hər sahə ilə bağlı forumlar var, samitlər var, araşdırmalar var, hesabatlar var. Onlar oxuyun. Yenə kariyer planlaması da xarici şərtdir. Əgər sən bir dənə Azərbaycan dilinə bağlısansa, sən çox şey öyrənə bilməyəcəksən, məcbur sadəcə Azərbaycan dilləri oxuyacaqsan. Xarici dil deyəndə də vacibdir ki, ingilis dili olsun. Rus dili də yaxşıdır. Məsələn, mən rus diliyəm, amma ingilis də çox vacibdir. Çünki rus dili ilə ingilis dili müqayisədə ingilis dilindəki olan məlumatlar yəqin ki, bir 10 nəfər, bəlkə 10 dəfə, 100 dəfə daha çoxdur. Yəni ingilis dili məncə şərtdir. Ən azı şey dərdini anlatacaq qədər ingilis dilini bilməlisən. Yəni oxuduğunu başa düşmək, heç danışmaq yox, oxuduğunu başa düşmək şərtdir. Növbəti mərhələ nədir? Kariyer planlamasında deməli özünü tanımaq, məqsədlər, bazarı araşdırmaq, məqsədləri təyin etmək, sonra da yaxşı, keyfiyyətli, yağlı səfər eləmək. Çünki sən səhv eləməsən öyrənməyəcəksən. Amma səhv etmədən qorxanlar var. Ona görə də heç nə eləmirlər də, həyatda heç nail olmurlar. Yəni səhv etməyib həyatda nəsə nail olan insan var? Yox, əlbəttə ki. Yəni sən sadəcə mən deyirəm ki, sənin həyat keyfiyyətin artması üçün sən etdiyin səhvlərin keyfiyyəti artmalıdır. Ona görə də elə bir şəraitdə olmalısan ki, evdə, məktəbdə və işdə sənin rəhbərliyin səni o səhv etməyə təhlükəsiz şərait yaratsın. Doğru ilə danışandan sonra adamın yaşamaq, yaratmaq, işləmək həvəsi həmişə daha da artır. Buna fikir vermişəm. Torul, çox sağ olun gəldiyinizə görə. Amma istəyirəm ki, sonda, yəni xüsusən də sabah artıq yüksəliş müsabiqəsinin yarım final mərhələsi başlayır. Bununla bağlı ümumiləşdirmə etsək, necə hazırlaşsınlar, nəyi bilsinlər? Bir də növbəti yüksəlişlərə qatılmaq istəyənlər üçün də tövsiyələr varsa buyurun. Növbəti yüksəlişlərə qatılmaq istəyənlər indən hazırlaşsınlar. Mərhələlər məlumdur. Ehtimal ki, mərhələlər çox dəyişməyib. Bilmirəm, gələn olacaq yoxsa yox. Olsa da ehtimal ki, aşağı yuxarı eyni şey olacaqdır. İştirak edənlərdən 3-5 nəfər tanış olsun və onlardan məsləhət alsınlar. Bu ilkilərə dediyim kimi yaxşı istirahət, maksimum səbir və prosesdən zövq almağa çalışın. Bu mən həqiqətən birincidən sonra ikincidə finala çata bilməmişdim də. Hər dəfə Expo-nun yanından keçəndə deyirdim ki, mən bura gəlməliyəm. Mən bura gəlməliyəm və o hissi bir də yaşamalıyam. Möhtəşəm hissdir. Ona görə sabah gedəcəm, onları biraz tırka verməyəm. Udmuşam da, artıq rahatam. Və o prosesdə qıraqdan rahat baxa bilirəm. Artıq. Ona görə də prosesdən zövq alsınlar. Orada çox keyfiyyətli insanlar var. Çalışsınlar ki, yeni ən azı bir 5-10 nəfər insanla tanış olsun. Çünki yüksəliş mənə görə ən vacib verdiyi şeylərdən biri şəbəkədir. İndi udacaqlar yoxsa yox bilmirəm, amma əlində nə varsa cibinə qoyma. Nə bacarırsan ortaya qoy. Amma düşmən qazanma, dost qazanmağa çalış. Üçüncü yüksəliş müsabiqəsinin qalibi Toğrul Ələkbərin fikirlərini eşitdi. Təşəkkür edirəm bir daha gəldiyinizə görə. Biz onunla bugün birlikdə həm yüksəliş müsabiqəsinin hazırlıq necə olmalıdır, bunu müzakirə edirdik, həm də şəxsi və peşəkar inkişafımızda təlimlərin rolunu danışırdıq.